Yuxuda tut görmək, yuxuda tut yemək həyatınızda yeni başlanğıcların, şirinlik və bolluğun simvolu kimi şərh olunur. Bu yuxu iç dünyanızda ümidin və təzə imkanların açıldığının göstəricisidir. Həyatınızın hər sahəsində müsbət dəyişikliklərə yol açacaq incə duyğuların və enerjinin başlanğıcını hiss edirsiniz. Yuxuda tut yemək ruhunuzun və bədəninizin qidalanması, həm də daxili zənginliklərə doğru atılan addımların xəbərçisidir. Sizə qarşı yeni imkanların qapısını açan bu hal daxili motivasiyanızı artırır və şəxsiyyətinizin dərin qatlarını işıqlandırır. Yuxuda budağından tut qoparmaq, həyatınızdakı yeni imkanları ələ keçirmək və onlardan faydalanmaq arzunuzun təzahürüdür. Bu yuxu sizi öz qabiliyyətlərinizə inanmaya və hər fürsəti qiymətləndirməyə təşviq edir. Həyatın hər anında ortaya çıxan yeni ümidləri qəbul etmək üçün cəsarət toplamağınız vacibdir. Yuxuda qara tut yemək həyatınızda qarşılaşdığınız qaranlıq və bəzən acı təcrübələrin simvolu kimi şərh olunur. Bu yuxu sizi keçmişdə yaşadığınız ağır hadisələrin təsiri ilə üz-üzə qoyur. Hər bir acı an ruhunuzda dərindən izlər buraxsa da, gələcək üçün qiymətli dərslər təqdim edir. Yuxuda qara tut yemək keçmişdə yaşanmış və sizi dərindən təsir etmiş hadisələri yenidən gündəmə gətirə bilər. Bu, daxili dünyanızdakı kölgələrin üzə çıxması və onlarla barışmağın vacibliyini xatırladır. Hər zədələnmiş duyğu sizi daha təcrübəli və müdrik bir insana çevirir.